Allahım, maskeye kömək ol, çünki onu itirməkdən qorxuram. Allahım, niyə sevdiklərimi itirirəm? Allahım, hamıya kömək ol, mən də onların içində. Allahımız hər kəsin sözünü eşidir, Allahım, mənim də sözümü eşid. Allahım, maskeye kömək ol. Mən öz ürəyimi ona verdim, onu çox sevirəm, yəqin ki, o da məni sevir. Bu dualar hansısa sevgi romanından götürülməyib. İstintaq müəllifinin sizi körətmək üçün uydurması da deyil. Sırf istintaq materialıdır. Bir qız sadə məktəbli dəftərində yazıb bunları. Bəs bunun bizim istintaqa nə dəxli var? Gəlin tələsməyək. Hər şeyi əvvəldən başlayaq. 2017-ci il yanvar ayının 28-də Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə 1999-cu il təvəllüdlü Qəhrəmanova Ayşən namizəd qızının səhər saatlarında evdən çıxaraq geri qayıtmaması barədə məlumat daxil olur. Qızın atası namizəd həmin tarixdə Ağsu rayon polis şöbəsinə də eyni məzmunlu ərizə ilə müraciət edir. Yanılmıramsa Engels'in fikridir. Ehtiyac icadın anasıdır. Doğrudan da insan övladı nəyin çətinliyini çəkibsə, nəyə ehtiyac duyubsa, həmin o problemi düşüncəsinin hesabına həll edib. Mobil telefonlar da bax belə icadlardan biridir. Həyatımızın ayrılmaz atributuna çevrilən mobil telefonlar da bu silsilədən olan icadlardandır. İnsanlar uzaqdan, bir-birini görmədən danışmaq istədilər. Əvvəlcə simli, sonra simsiz rabitə meydana çıxdı. 21-ci əsrdə isə mobil rabitə o qədər inkişaf eləyib ki, artıq danışanlar bir-birinə ismarış göndərir. Hətta görüntülü ünsiyyət qura bilirlər. Qısası, Amerikalı mühəndis Martin Cooper'in 1973-cü ildə icad elədiyi mobil telefon nümunəsi indi o qədər inkişaf eləyib ki, uzaqları yaxınlaşdırır, həsrətliləri qovuşdurur. Bizim cinayət işində addarı keçənlər də məhz mobil telefon vasitəsilə tanış olublar, ünsiyyət qurublar. Onlardan biri də itkin düşən Qəhrəmanova Ayşən namizəd qızı. 2017-ci ilin yanvar ayında Ağsu rayon polis şöbəsinə rayon sakini Qəhrəmanova Ayşən namizəd qızının itkin düşməsi ilə bağlı məlumat daxil olmuşdu. Məlumat daxil olandan sonra dərhal əməliyyat tədbirləri görülmüş. Şəxsin yaşı, sosial vəziyyəti, əlaqələri, qonşu rayonlara getmə ehtimalı, həmçinin ölkə xaricinə çıxma ehtimalı nəzərə alınaraq bütün istiqamətlər üzrə bu tədbirlər həyata keçirilmişdi. Lakin həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində bütün hallar dəqiq yoxlandıqdan sonra itkin düşmüş Ayşən Qəhrəmanovanın qətlə yetirilməsinə dair əsaslı şübhələr müəyyən edilmişdi və bunun əsasında prokurorluqda cinayət işi başlanmışdı. Qurbanova Aynur sahib qızı 1991-ci ildə Bakı şəhərində anadan olub. 2009-2013-cü illərdə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsində təhsil alıb. 2016-cı ildən Daxili İşlər Nazirliyinin əməkdaşıdır, polis kapitanıdır. 13 dekabr 2017-ci il tarixdə cinayət işi Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 144.1 və 145.1-ci maddələrindən həmin məcəllənin 120.1, yəni qasdən adam öldürmə maddəsinə tövsif edilmişdir. 2 ildən artıq müddətə həmin fakt üzrə istintaq aparılmış, lakin təqsirləndirilən şəxslər müəyyən edilmədiyindən Cinayət Prosessual Məcəlləsinin 53.1.1-ci maddəsinə əsasən, yəni təqsirləndirilən şəxslər müəyyən olunmaması əsası ilə cinayət işinin icraatı dayandırılmışdır. Nəbiyev Ənvər İlyasoğlu 1986-cı ildə Quba rayonunda anadan olub. Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin məzunudur. 2010-cu ildən prokurorluq orqanlarında çalışır. Zaqatala rayon prokurorluğunun müstəntiqi, böyük müstəntiqi vəzifələrində çalışır. 2016-cı ildən Pirallahı rayon prokurorluğunda müstəntiq, Bakı Şəhər Prokurorluğunun İstintaq İdarəsinin Kriminalistika Şöbəsində prokuror işləyib. 2020-ci ildən Baş Prokurorluğun Kriminalistika və İnformasiya Texnologiyalar İdarəsinin Kriminalistika Şöbəsində prokuror vəzifəsindədir. Kiçik ədliyyə müşaviridir. Baş Prokurorluq tərəfindən cinayət işi tələb edilərək öyrənilmiş və 20 dekabr 2019-cu il tarixli cinayət işi üzrə icraatın dayandırılması haqqında qərar əsassız olduğundan 5 oktyabr 2021-ci il tarixdə cinayət işi üzrə icraatın dayandırılması haqqında qərar ləğv edilərək iş üzrə istintaqın davam etdirilməsi mənə həvalə edilmişdir. Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin əməkdaşlarından ibarət
istintak qrupu yaradılmaqla həmin tarixdən etibarən intensiv istintak hərəkətləri həyata keçirilmiş, eyni zamanda əməliyyat axtarış və əməliyyat texniki tədbirlər görülmüşdür. Təqsirləndirilən şəxs qismində cəlb edilməli olan şəxsin tapılmaması səbəbindən cinayət işi üzrə icraat dayandırılmışdır. Cinayət işi üzrə icraatın dayandırılması cinayətin üzərindən kifayət qədər müddətin keçməsinə baxmayaraq polis əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri davamlı olaraq davam etdirilmişdi. Belə ki, onun münasibətdə olduğu şəxsləri, ailə üzvləri, yaxın dostları, tanışları, itkin düşməmişdən əvvəl getdiyi bütün yerlər mütəmadi olaraq nəzarətdə saxlanılmış. Bu istiqamətdə əməliyyat axtarış tədbirləri həyata keçirilmişdi. İstintak materiallarında 1 iyun 2016-cı il tarixdən 1 mart 2017-ci ilə dək olan müddət ərzində Ayşənin telefonuna daxil və xaric olunmuş zənglər, SMS mətnləri barədə məlumatlar yer alıb. Məlumatlar olan diskə baxış zamanı müəyyən edilir ki, 2016-cı ilin oktyabr ayında Ayşən Sahil adlı bir gənc oğlanla telefon mesajları və 107 saniyəlik danışıqla əlaqə saxlayır. Keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində Ağsu şəhər sakini 1999-cu il təvəllüdlü Qəhrəmanova Ayşən namizəd qızının 5 ildən artıq müddətə olduğu yerin müəyyən edilməməsi, həmin müddət ərzində mobil telefon nömrələrinin işləməməsi, ailə üzvləri ilə əlaqə saxlamaması, rəsmi sənədlərə əsasən ölkə ərazisinin hüdudlarını tərk etməməsi Ayşən Qəhrəmanovanın qəsdən öldürülməsinə əsaslı şübhələr yaratmışdır və istintaq həmin fərziyyə istiqamətində davam etdirilmişdir. İstintaqa ifadə verən Sahil həqiqətən Ayşənlə telefonla əlaqə saxladığını etiraf edir. Ancaq onu da deyir ki, bu münasibət uzun müddətdə olmayıb. Sahil deyir ki, Ağsu qeydiyyatında olsa da Bakıda yaşayır. O, Ayşənlə 2016-cı ilin avqustunda tanış olub. Hətta ona işlənmiş düyməli mobil telefon hədiyyə eləyib. Ayşən həmin telefon vasitəsilə ona sevgi mesajları göndərib, arada danışıblar da. 2016-cı ilin noyabr ayında qızın qardaşı bu münasibətdən xəbər tutub, bacısı ilə bir daha danışmamasını ondan tələb eləyib. Sahil də problem yaranmaması üçün Ayşənlə sonuncu dəfə 2017-ci ilin yanvarında danışıb və xahiş eləyib ki, bir daha ona zəng eləməsin. Ayşənin növbəti danışdığı adam da Ağsu sakinidir. Onun Manafov Elminlə telefonla ünsiyyəti təxminən 1 ilə yaxın sürüb. Gənc qızın sonuncu münasibət qurduğu adam Manafov Elminin qardaşı Manafov Asif olub. 1991-ci il təvəllüdlü Asif qızdan 8 yaş böyük olsa da onların arasında sevgi yaranıb. Ayşən vaxtaşırı Asiflə gizlicə görüşürmüş. Oğlan da ona qarşı etinasız olmayıb. Yoxa çıxdığı vaxt, yəni 2017-ci ilin 27-28 yanvar günlərində qız 2 nəfərin telefonuna mesaj göndərib. Bunlardan biri Sahildir. Bildiyimiz kimi o Ayşənlə danışmaqdan imtina eləyib. Həqiqətən, istintaqla müəyyən edilir ki, 27 yanvar 2017-ci il tarixdə saat 18.40 və 18.46-da Ayşənlə Sahil telefonda danışıblar. Ancaq anten dairəsinə dair məlumatlardan görünür ki, həmin tarixdə və ondan sonraki vaxtlarda Sahil Bakıda olub. Ondan fərqli olaraq Asif isə həmin tarixdə qızla dəfələrlə danışıb. Həmin xüsusatlarla bağlı Manafov Asif Arifoğlu dindirilən zaman əvvəlki ifadələrində Ayşən Qəhrəmanovanı ümumiyyətlə tanımadığını bildirməsinə baxmayaraq, sonraki ifadələrində Ayşən Qəhrəmanovanı tanıdığını, onunla telefon vasitəsilə əlaqə saxladığını, lakin Ayşən Qəhrəmanova itkin düşdüyü gün onunla hər hansı bir əlaqə saxlamadığını və görüşmədiyini bildirmişdir. İstintaq materiallarına əsasən Manafov Asifin istifadəsində olmuş telefona 2017-ci il yanvarın 27-28-i arası daxil olmuş və çıxan zənglərə telefonun anten dairələrinə diqqət eləyək. Telefon məlumatlarından görünür ki, 27-28 yanvar 2017-ci il tarixdə saat 22 radələrinə qədər Asif Manafov Kürdəmir rayonu ərazisində olub. Sonra o, Ağsu şəhəri istiqamətində hərəkət eləyib. Bu müddət ərzində mütəmadi olaraq Ayşənlə əlaqə saxlayıb. Sonuncu dəfə onun qızla danışığı 7 saniyə çəkib. Bundan sonra Ayşən Qəhrəmanovanın nömrəsi istifadə olunmayıb. İstintaq zamanı o da müəyyən edilir ki, Ayşən yanvarın 27-sində bacısının yanında Asiflə telefonda danışıb və ona gecə Asiflə görüşüb evə qayıdacağını deyib. Ancaq qayıtmayıb. İstintaq zamanı
Qəhrəmanova Ayşe namizəd kızının itkin düşdüyü dövrdə, yəni 2017-ci il tarixdə az yaşlı olmuş bacısı Aygün Qəhrəmanova təkrar şahid qismində dindirilən zaman bacısı sonuncu dəfə 27 yanvar 2017-ci il tarixdə evdən çıxan zaman Aska ləqəbli sevgi münasibətində olduğu şəxslə görüşə getdiyini demişdir. Araşdırma zamanı həmin şəxsin Axsu şəhər sakini Manafov Asif Arif oğlu olması müəyyən edilmişdir. Hə, istintaqımızın əvvəlində yazısından iqtibas gətirdiyimiz qız Qəhrəmanova Ayşəndir. Sadə məktəbli dəftərinin bir vərəqində yazılmış mətni qız itkin düşəndən sonra valideynləri istintaqa təqdim ediblər. Məhkəmə xətşünaslıq ekspertizasının 9 avqust 2017-ci il tarixli rəyindən görünür ki, ekspertiziyaya təqdim olunmuş bu yazı həqiqətən də Ayşənə məxsusdur. Xatırladaq ki, Allahım, Askaya kömək ol. Çünki onu itirməkdən çox qorxuram. Allahım, niyə? Niyə görə sevdiklərimi itirirəm? Sözləri ilə başlayıb, onu çox sevirəm Allahım. Sevənləri qovuşdur. Onların içində də məni. Onu çox sevirəm. Bizi ayırma. Sözləri ilə bitən mətn Qəhrəmanova Ayşənə məxsusdur. İş üzrə şahid qismində dindirilmiş, Asifin atası Arifin dəmir toplama məntəqəsində fəhl işləyən Bilal Vəliyev 15 mart 2022-ci il tarixdə Azərbaycan Respublikası Baş Prokurorluğuna ərizə ilə müraciət eləyərək bildirir ki, Asifin Ayşəni öldürdüyünü ilk gündən bilib. Hətta qızın meydinin bastırılaraq cinayətin gizlədilməsində Asif Manafova kömək deyilib. Asif Manafovun istifadəsində olmuş mobil telefon nömrəsinə daxil olan və çıxan SMS mətnlərinin məzmununa baxış keçirilən zaman Asif Manafovun qardaşına gecə saat 01 radələrində qardaş hamamı qala Bilal da gəlir məzmunlu SMS yazması müəyyən edilmişdir. Milli Hidrometeorologiya Departamentindən alınmış hava haqqında məlumatlara əsasən, qeyd olunan günlər ərzində Axsu rayonunda hava şəraitinin yağıntılı və sulu qarlı olması müəyyən edilmişdir. Bilal Vəliyevin metal qəbulu məntəqəsində fəhlə işləməklə yanaşı rayon ərazisində qəbir qazan kimi də fəaliyyət göstərməsi onların həmin gün Ayşən Qəhrəmanovanın meydinin gizlətmək məqsədi ilə bastırılmasından qayıtmalarına əsaslı şübhələr yaratmışdır. Qeyd olunan sübutlarla bağlı Bilal Vəliyev, Asif Manafov və Arif Manafov çarpaz dindirilən zaman Bilal Vəliyev artıq 5 ildən artıqdır ki, Ayşən Qəhrəmanovanın öldürülməsi faktı üzrə həqiqəti gizlətdiyini və cinayəti etiraf etmək istədiyini bildirmişdir. O, bunları həm qorxduğuna, həm də Asifin atası ilə qonşu olduğuna, ona çox yaxşılıqlar etməsinə görə gizlədibmiş. Artıq qətlin kim tərəfindən törədildiyi, meydin harda gizlədildiyi istintaqa məlum idi. Həmin şəxslərin ətrafında soraqlaşma, sorğu, müşahidə kimi kompleks əməliyyat istintaq tədbirləri həyata keçirilmiş və nəticədə 2022-ci il tarixində qətli törətmiş, onun Ayşənin də yaxın münasibətdə olduğu şəxs müəyyən edilmişdi. Daha sonra əməliyyat axtarış tədbirləri nəticəsində onun bu əməli tək törətmədiyi müəyyən olunmuş. Qətli törətdikdən sonra meydin gizlədilməsində atası və atasının tanışının da köməkdə etdiyi müəyyən olmuşdu. Bilal Vəliyevin iştirakı ilə Axsu rayonunun cənub hissəsində Şirvan kanalının kənarındakı sahəyə baxış keçirilən zaman xüsusi texniki vasitələrlə həmin ərazidə qazıntı işləri aparılmış və Bilal Vəliyevin göstərdiyi ərazidə qadın cinsli şəxsə məxsus olması ehtimal edilən sümük hissələri, paltar fragmentləri və uzun saç nümunələri aşkar edilərək maddi sübut qismində qablaşdırılaraq götürülmüşdür. Bilal, nə deyə bilərsən bu ərazi barədə? Nətər gəldiniz bura? Nə vaxt gəldiniz bura? Gecə gəldik də yəni. Haradan gəldiniz bura? Rayondan gəldik. Ora keçdi, Qaraqaşdan götürüldü. Bu qəbristanlıqdan meydi götürdünüz? Orada, bana o yoldan maşın döndü bura. Aha, döndü, harada saxladı? Burada torpaq götürülmədi. Yox, yox, az götürmüşdü, o üçün zəni. Maşın burada saxladı. Maşın burada saxladı. Konkret olaraq bu əraziyə gəlməyi sizə kim göstərdi? Kim dedi ki, iminlə burada şey eləyək, meydi bastıraq? Kimin təklifindən dəqiq olaraq bura gəldiniz? Vallahi o Asifin öz deyişinə görə ki, atası da deyir ki, buradan dəfn eləyəm. Atası dedi? Bəli, bax, burada. Aha, meydi harada dəfn elədiniz? Bu arada burada su yoxdur.
Bu hissedir. Hansı hissedir? Bir de bak bu uçak adına arası, bak bu. Beləliklə Manofov Asif şübhəli şəxs qismində dindirilir. Bu dəfə o, əməliyyat axtarış tədbirləri ilə əldə edilmiş faktlara, özü də onun əleyhinə olan faktlara cavab verməliyik. Aparılmış istintak zamanı müəyyən edilmişdir ki, Manofov Asif Arif oğlu istifadəsində olmuş mobil telefon nömrəsi vasitəsilə əvvəllər nadir hallarda əlaqə saxladığı halda 27 yanvar 2017-ci il tarixdən 28 yanvar 2017-ci il tarixə keçən gecə, gecə saatlarında mütəmadi olaraq atası Arif Manofovla və istifadələrində olduğu metal qablı məntəqəsində fəhlə kimi işləmiş Bilal Vəliyevlə mütəmadi telefon vasitəsilə əlaqə saxlamışdır. Qeyd olunan xüsusatlarla bağlı Asif Manofov, Bilal Vəliyev və Arif Manofov dindirilən zaman həmin şəxslər gecə vaxtı telefon vasitəsilə danışmış olduqları xüsusatları gündəlik işləri ilə əlaqələndirmiş. Eyni zamanda 28 yanvar 2017-ci il tarixdə səhər saat 05 radələrində Şamaxı şəhərinə, heyvan bazarına heyvan almaq üçün getdiklərini bildirmişlər. Lakin istintak materialları ilə müəyyən edilmişdir ki, Asif Manofov, Bilal Vəliyev həmin gün Şamaxı rayonu ərazisində olmamışlar və gün ərzində mobil telefon nömrələrinin anten dairəsi Axsu rayonunun ərazisini göstərmişdir. Bundan əlavə həmin şəxslərin mobil telefonlarının əhatə dairəsi 29 yanvar 2017-ci il tarixdə gecə saatlarında Axsu rayonunun cənub hissəsini Kürdəmir rayonu ilə həmsərhəd əraziləri göstərmişdir. Manofov Asif etiraf eləyir ki, 2016-cı ilin noyabrında tanış olduğu Ayşənlə bir-birlərini seviblər. Vaxtaşırı evlərinin yaxınlığındakı yarımtikli binada görüşüblər. 27 yanvar 2017-ci il tarixdə Kürdəmir rayonunda olanda telefonla danışıb Ayşənlə axşam görüşmək qərarına gəliblər. O, Axsuya geri qayıdandan sonra onlara məxsus dəmir toplama məntəqəsində fəhli işləyən Bilal Vəliyevdən tanışının evində görüşmək üçün icazə istəyir. Saat 22 radələrində Bilal'la birlikdə taksi ilə Ayşəni evlərindən götürüb həmin evə gəlirlər. O, yolüstü marketdən bir şüşə qırmızı çaxır və şokolad alır. Sevgililər birlikdə çaxır içirlər. Asif, nə deyə bilərsən? Bak, bura nədir? Hansı yerdir bura? Bura Ayşənlə görüşdüyün. Ayşənlə görüşdüyün yerdir. Aha, burada gəldiniz. Maşın harada saxlamışdı? Maşın qabaqda. Maşın qabaqda. Nə qədər qabaqda? Dayanan maşının yanında. Aha, gəldiniz, darvazadan keçdiniz içəri. Göstər, hara getdiniz, neynədiniz? Bu işlə tanış olanda Asiflə bağlı da bir fərqli bir təəssüratım oldu. Yəni Asiflə bağlı yaranan təəssürat o oldu ki, yəni görünən odur ki, onun da bundan öncəsində bir neçə belə deyək də münasibətləri olub. Aslanova Günel Mehman qızı 1984-cü ildə Bakı şəhərində anadan olub. Bakı Dövlət Universitetində hüquqi psixologiya üzrə magistr dərəcəsi, daha sonra eyni istiqamət üzrə fəlsəfə doktoru elmi dərəcəsi alıb. Müxtəlif dövlət qurumlarında, klinikalarda psixoloq kimi fəaliyyət göstərib. 2020-ci ildən Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin və Birləşmiş Millətlər Təşkilatının Əhali Fondunun birgə əməkdaşlığı ilə yaradılmış məişət zorakılığından əziyyət çəkmiş şəxslər üçün 860 qaynar xəttinin rəhbəridir. Sanki daha belə deyək də lakonik, daha qapalı bir icmada yaşayan yetişkin bir gəncin bir cinsəl ehtiyaclarının, cinsi ehtiyaclarının ödəmə arzusunda, istiqamətində olan bir hərəkətlik. Əvvəlki başlanğıcı motivi belə göründü. Yəni, sanki bu da Ayşənlə olan münasibəti, Ayşənin də onunla dərhal olan bu şəkildə belə deyək, qovuşması, birləşməsi onun üçün bir fürsət yaradıb ki, çox daha rahat bir şəkildə bu cinsi ehtiyaclarını ödəyə bilsin ki, bilirik ki, qapalı icmalarda bu fürsət o qədər də geniş deyil. Və cinayət işində də biz görürük ki, o dəfə-dəfə Ayşənin evinin qarşısında olan müəyyən bir yarım tikilidə onunla bir münasibəti olur. Və bu da haradasa o təəssüratı yaradır ki, onun üçün belə deyək, bu əlverişli bir belə deyək, subyekt idi ki, hansı ki onunla cinsiyyəli ehtiyaclarını ödəyirdi. 3 dənə istəkən götürdük bura. Aha. Çapını açdı. Aha. Kim açdı çapını? Mən açdım. Sən açdın.
Harada oturmuştu? Sen harada oturmuştun, kız harada oturmuştu? Ben burada oturmuştum. Divan yok idi yani. Aha. Divan yok idi. Ne var idi yerinde? Stollar. Stollar var idi. Hele bu stollar idi. Tertemiz oldu iki bu. Aha. Sonra? Sonra oturdu. Sonra kısa dedi. Aha. Sonra çok içti. Çakır içtiniz? Ha içti. Ne kadar içtiniz? Ben bir iki, üç stakan. Aha. Ayşan'da bir istedim. Ayşan'da bir istedim. Tahminen ne kadar vakit oturdunuz burada? 5 dakika. 5 dakika. Sonra keçtiniz oraya. Sonra keçtik. Kim teklif edildi içeri keçmeye? Keçmeliydi yani Ayşan. Nece keçmeliydi? Daha bir sayı kurtardı. Kim dedi ki keçe içeri? Bilemem dedi. Sen dedin, o da razılık verdi, özü könüllü keçti içeri. Bilal hemi vaktardaydı. Bilal hemi vaktardaydı. Oturmuştu. Ne iş yapıyordu? Ne yapıyordu? Hiç mi? Öcüyle sevdiydim. Sen o kadar ben yapıyordum. Aha. Keç içeri. Keçin gibi. Geldiniz bura. Ben durdum. Çıktım çöle. Aha. Ya Ayşen de durdu keçti. Hamama. Bilal oturmuştu hemen yerinde. Ben çıktım. Burada dedim ki yani Bahçeli'yi pozmuştum. Dedin ki Bahçeli'yi pozmuşum. Aa. Sonra ne dedin? Sonra da ki, baktı Bilal dedi ki Bahçeli'yi pozmuşsam da buradan çıkın da yani böyle bir şey. Çıkın buradan. Kızı da apar gelip. Görüşten sonra onunla evlenmeli olduğunu deyen Ayşe'nin bu talebi Asif özünden çıxarır. Düşünür ki, ondan can qurtarmağın bircə yolu var. Ayşəni öldürməlidir. Bu da yenə qapalı icmanın verdiyi bir belə deyək təəssüratdır, yanaşmadır ki, böyük ehtimal ki, belə bir, özünün də qeyd elədiyi kimi, belə bir asanlıqla cinsi əlaqəyə daxil olan bir qızla ailə həyatı qurmaq onun üçün bir cani olmaqdan, bir cinayətkar olmaqdan daha qəliz idi ki, o həmən o qərarı verdi ki, yəni onunla evlənəcəyimə, onun həyat yoldaşı adını alacağıma, mən onu öldürüm. Bu da haradasa həmin gənc haqda o fikri yaradır ki, o belə deyək də, həmin o icmanın yaratdığı o müəyyən bir stereotipləri uyğun olaraq yetişmiş, onun belə deyək də, mənəvi dəyərləri bu stereotiplər altında müəyyənləşdirmişdir. Asif Ayşənə deyir ki, onunla evlənməyə razıdır. Ancaq birinci onu xalası ilə aparmalıdır. Atası ona tez-tez zəng elədiyindən Asifin telefonunun enerjisi bitdiyi üçün o, qızın razılığı ilə onun telefonunu götürüb öz nömrəsini cihaza daxil edir. Bundan sonra görüşdükləri evdən çıxırlar, Qaraqaşlı kənd qəbristanlığına tərəf gedirlər. Qəbristanlığa çatanda güya xalasına zəng elədiyini söyləyib, gözləmək lazım olduğunu deyir. Ayşən aldandığını başa düşüb getmək istəyəndə kəmərinin altındakı bıçaqla qızı vurur. Sonra Bilala zəng eləyir. Bilal gəldikdən sonra meyidi birlikdə qəbristanlıqda gizlədib evə gedirlər. Səhərsi gün Bilal Asifin atası Arifə hadisəni danışır. Hava qaralanda hər üçü qəbristanlığa gəlirlər. Atası onları maşında gözləyir. Bilalla Asif meyidi avtomaşının salonuna qoyub Şirvan kanalından Kəngərli kəndinə gedən su kanalının yanına gətirir və orada bastırırlar. Cinayət işi üzrə şahid qismində dindirilmiş həkim-psixiatr Nihat Məmmədov ifadəsində göstərir ki, Manapov Asif Arif oğlunu xəstə kimi xatırlamasa da, xəstəlik tarixinə əsasən o, 16 fevral 2017-ci il tarixdən 16 mart 2017-ci ilədək müalicə alıb. İstintaq materiallarından görünürdü ki, Manapov Asif Arif oğlu əvvəllər psixoloji xəstəliyi olmuş şəxs olmuşdur. Belə ki, onun qeydiyyatda olduğu Ağsurayın Mərkəzi Xəstəxanasından tələb olunmuş sənədlərdə eləcə də bir sayılı Respublika Psixiatri Xəstəxanasından götürülmüş sənədlərdən görünürdü ki, Asif Manafov əvvəllər dəfələrlə stasionar qaydada xəstəxanada müalicə olunmuşdur. Maraqlısı o idi ki, Asif Manafov ilk dəfə 2007-2008-ci illərdə psixi xəstəliklə bağlı qeydiyyata alınmasına baxmayaraq, cinayətin törədildiyi dövrə qədər həmin şəxsin xəstəxanada hər hansı bir müalicə olunmasıyla bağlı qeydiyyatı yox idi. Lakin Ayşən Qəhrəmanovanın itkin düşdüyü tarixdən 20 gün sonra Asif Manapov xəstəliyin ağırlaşması səbəbindən
psixiatrik xəstəxanada müalicə olunmuşdu. Bu isə onu göstərirdi ki, Asif Manofov Ayşın Qəhrəmanovanı öldürdükdən 20 gün sonra onda psixi xəstəlik kəskinləşmişdir və onun yenidən müalicə olunmasına ehtiyac yaranmışdır. Bura Şirvan su kanalının kənarıdır. Onlar Ayşəni öldürdükdən sonra onun meyidini Qaraqaşlı qəbristanlığından götürüb burada torpağa bastırıblar. Heç bir cinayət işsiz deyil. Cinayət nə qədər peşəkarlıqla planlaşdırılsa belə, üzərindən uzun müddət keçsə belə, hüquq mühafizə orqanları əməkdaşlarının peşəkarlığı sayəsində istənilən cinayət işi açılır və onu törətmiş şəxslər məsuliyyətə cəlb edilir. Şəki Ağır Cinayətlər Məhkəməsinin 21 oktyabr 2022-ci il tarixli hökmü ilə Manofov Asif Arifoğlu Qəhrəmanova Ayşən namizəd qızını qəsdən öldürməkdə təqsirli bilinərək, Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə təqsirli bilinərək 13 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmişdir. Mövcud cinayət işindən Bilal Vəliyev və Arif Manofovun barəsində Cinayət Məcəlləsinin 307.3-cü, yəni qabaqcadan vəd etmədən xüsusilə ağır cinayəti gizlətmə maddəsi ilə cinayət işi ayrılmış və həmin iş üzrə də istintaq yekunlaşdırılaraq 27 aprel 2023-cü il tarixdə cinayət işi baxılması üçün Ağsu rayon məhkəməsinə göndərilmişdir. Hər şeydə ifrata varmaq çox zərərlidir. Asif və Ayşən vaxtında öz etirazlarını cilovlaya bilsəydilər, heç bu hadisə də baş verməzdi. Bu, sadə bir həqiqətdir. Biz yenə belə sadə həqiqətlərdən danışacağıq. Ona görə istintaqımız davam edir.